yani. Ben maraklı filler ve az kalmış hanım az kalmış gidmanları birbirine düşman etsin. Hakikaten bu iddialı açıklamalar aslında lazımdı yani. Lazım marak doğru məqamlardı. Marak görək hakikaten yani üstün tərəflərini komandasına vurğuladı. Getdikdə baha ikinci döyüşünü mən şəxsən səbirsizliklə gözləyirəm Tural Hüseynovun görək necə olacaq. Və növbəti döyüş yani yarım yüngül çəkidə olacaq. Yarım yüngül çəkidə olacaq. Bayram Şəmmədov yetəri qədər öz sahəsində tanınan bir idmançıdır Bayram Şəmmədov. Və onun rəqibi Göyküncdə Orxan Sadıqov olacaq. Bayram Şəmmədovun MMA üzrə statistikası 6 döyüş, 6 qələbə, 3 məğlubiyyəti var. 170 cm boyu var, 64.9 kg çəkisi, yaşı 24-dür. Renzo Gracie Akademini təmsil edir. MMA üzrə 5 dəfə Respublika çempionu, Bakı çempionu və eyni zamanda İslam həmrəyliyi oyunlarında 2017-ci ildə Uşusanda 65 kg çəki dərəcəsində gümüş medal qazanıb. Orxan Sadıqov onun rəqibi, hər ikisi ümumən MMA və sərbəst güləş. Əslində mən deyərdim ki, oxşar üslubların döyüşü olacaq, çünki Uşusanda güləşin, kickboksun və boksun belə sintezinə yaranmış bir idman növüdür. Yəni burada güləş fəndləri də var, zərbələr də var. Yəni MMA-da bax indi bu Orxan Sadıqov hansı ki 172 cm boyu, 66 kg çəkisi, 24 yaşı var, Drakon idman klubunu təmsil edir. Sərbəst güləşlə məşğul olduqda 6 ay düzdür. O belə çox vaxt deyil. MMA idman növünə keçib. Yəni təxminən üslub baxımından ciddi bir fərq olmayacaq bir döyüş. Bəli, mən Bayram Şəmmədov haqqı demək istəyirəm. Mən onun döyüşlərini bir neçə dəfə izləmişəm. Təbii ki, MMA izləmirəm. Yəni xüsusən İslam oyunlarında onun yəni döyüşlərini izləmişəm. Yetəri qədər, yəni əgər MMA üslubuna da uyğunlaşıbsa, yalan deməyə, yəni MMA-da döyüşlərini canlı izləməmişəm, amma çox təhlükəli rəqibdir. Yəni sən dediyin kimi də Uşusanlarında müsbət tərəfləri var və onlardan istifadə eləsə məncə açıq-aşkar fərq olacaq. Gözləyək. 9 döyüşdən 6 qələbə. Qırmızı küncdə Bayram Şəmmədovdu. Renzo Gracie Akademiyasının təmsilçisi. İdmançıların təqdimatı. Bayram Şəmmədov. Çox sakit bir tərzdə, yəni hələ ki idmançıların bax bu təqdimat zamanıdır, yəni müəyyən jestləri, mimikaları, hərəkətləri. Azarkeşlər də olandan sonra artıq bəli, azarkeşlər olduqdan sonra yəqin tam başqaca olacaq. 11 döyüşdən 7 qələbə və 4 məğlubiyyətlə Drakon İdman Klubunun təmsilçisi Orxan Sadıqov. Bu isə Orxan Sadıqovdur. Boy fərqi o qədər böyük deyil, cəmi 2 cm. Bu elə bir böyük üstünlük deyil. İvan Valodichev. İvan Valodichev də referi. Referlərdə yəqin ki hələ ki, hamısı yerli. İdmançılar və rəfələr hamısı yerli. Bəli, hamısı yerlidir. Onlar da təcrübə toplayacaqlar, çünki bu atmosferdə döyüş idarə eləmək də özü böyük üstünlükdir. Bəli, yəni, rəfələr tək idmançılar deyil burada, eyni zamanda rəfələrində. Yəni məlum məsələdə ki, vaxtında reaksiyaları, bəzən elə anlar olur ki, 1-2 saniyə gecikmə olsa idmançının sağlıq durumuna, səhhətinə ciddi problemlər bəli. Səbəb ola bilər. Onun baxımından referlərində təbii ki, hər zaman, hər bir epizoda dərhal reaksiya verməsi çox önəmli bir məqamdır. Baxaq görək burada döyüş necə olacaq. Gözlədiyim kimi Bayram Şəmmədov üstün tərəfdir. Artıq ilk dəqiqələrdən favorit tərəfdir və ilk dəqiqələrdən bunu göstərməyə çalışır. Ola bilər hər döyüşçünün öz taktikası var. Kimisi ilk dəqiqələrdən irəli atılmağa cəhd edir, kimisi gözləməyə, təcrübə yığmağa, hansı səhvlərini kəşfiyyat etməyə və rəqibinin harda boşluqlar verdiyini müəyyənləşdirməyə çalışır. Amma mənə gəlir ki, Bayram Şəmmədov birinci dəqiqədə elədiyim üsluba ilk dəqiqələrdən irəli atılıb. Görək rəqibi bundan istifadə edə biləcəkmi, yoxsa Şəmmədov istədiyini reallaşdıracaq mı? Bax indi bir ayağa bir zərbə fikirləsə, bəli. Bir zərbədən sonra yəni ayaq yerindən qalxdı zərbənin gücündən. Daha belə gəldi. Şəmmədov yaxşı başlayıb. Rəqibi artıq hiss olunur ki, ehtiyatlanmağa başladı. Orxan Sadıqov. Amma təbii ki, çox hücuma aludə olmaqla müdafiədə də boşluğa vermək olmaz. Bax indi burada ayağını götürüb də Bayram rəqibin üstün tərəfdir. Bax indi görək. Baxaq, bu tekdaunu bəli, bu davamı nə olacaqdı?
Rəqibin başına arzu zərbələr gəlir Bayram Şəmmədovdan. Yetər qədər ciddi zərbələr aldı artıq Orxan Sadıxov. Baxaq görək, Şəmmədov bunu davam gətirə biləcəkmi? Tam üstə keçdi. Bəli, artıq tam olaraq nəzarət, bəli, nəzarət Bayram Şəmmədovun tərəfindədir. Bir qolunda yığmışdı, o bir əlləri zərbələr indirirdi. Ayağa qalxdılar, gözün altında fikir verin artıq. Artıq yetər qədər bəli. Ciddi zərbə alıb. Hətta reaksiyalarından belə hiss olunur ki, Orxan Sadıxov daha bir zərbə, bu artıq fərq yaradır. Görək, sonu necə olacaq? Şəmmədov özünü çox rahat hiss edir. Bu üstünlüyündən istifadə edə biləcəkmi? Daha bir zərbə Orxan Sadıxovun üzünə tuş gəlir, davamı gəlir. Artıq Şəmmədov tam üstünlüyü ələ alıb və döyüşü parterə keçirir. Burada Orxan Sadıxov nə edəcək? Açıq-aşkar artıq üzündəki zədə özünü göstərməyə başlayıb, qan axır. Bu ayağa qalxdı Orxan Sadıxov, görək özünü toparlaya biləcəkmi? Şəmmədov buna daha bir zərbə, tutarlı zərbə. Artıq hiss olunur ki, ciddi şəkildə çəkinməyə başlayıb Orxan Sadıxov və Şəmmədov davam edir. Vaxtından əvvəl elə gəlir ki, vaxtından əvvəl bitəcək döyüş, zərbələr bir-birini əvəz edir. Artıq kapada Orxan Sadıxovun ağzından çıxdı və referi döyüşü saxlayır. Gözlənildiyi kimi sürətli şəkildə döyüşə start verdi Bayram Şəmmədov və yekunu da budur. Şəmmədov vaxtından əvvəl birinci raundda artıq qələbəni təmin edir. İlk zədələrdən, yəni artıq ilk zədələrdən, bəli, üzündən də gördüyünüz kimi tutarlı olub ilk zərbə və bundan sonra artıq belə deyək, şok keçirən Orxan Sadıxov bundan ayrıla bilmədi və bu üstünlüyü, bu şansı buraxmadı. Şəmmədov sona qədər davam elədi və yekunu da budur ki, heç birinci raund bitmədən vaxtından əvvəl Şəmmədov qələbəni təmin edir. Yəni, əvvəldən elə döyüşün əvvəlindəncə bir nömrə ilə döyüşdü Bayram Şəmmədov və bu da nəticəsi. Və üstəlik, bu cür yarışlarda bir məqamda var, tibbi personalın da rəyləri hər zaman əsas göstərilir. Yəni, idmançıların əgər hansınınsa birində göz ətrafında müəyyən çapıqlar, qanaxma varsa, qanaxma güclü olursa, bu zaman həkimlər artıq döyüşün davam etdirilməsini məqbul saymırlarsa, yəni bu zaman döyüş dayandırılmalıdır.